orada ne kabahatinde veya oğlumun ne kabahati oldu ki orada hiçbir sübutlar olmadan, hiçbir sübut. Yani ki o məlum hadisədə 14-15 hadisələrində Qarabağ şüarı altında insanlar yürüyüş keçirirlər. Mənim oğlum da həmən yürüyüşdə iştirak edib. Və onunla bağlı da o insanları həddindən artıq çox, yəni ki, eşitdiyimizə görə, yəni məlumatda, mətbuatın verdiyi xəbərlərə görə onları həddindən artıq çox təhdid edirlər. Yəni ki, dəcə təhqirlərə, yəni başqa onun şikayətini etməyə gəlmişik. Nağıyev Ramid Zəkrullaoğlu. Mənim oğlumdur. Yəni ki nə məlumat ala bilirsən haqqında? Heç bir məlumat almamışam. Bu vaxta qədər, yəni bir dəfə yalan niyə danışım? Ayın 19-unda özü zəng elədi. Yəni də staşını lazım olan qədər danışdıq. Ancaq ondan sonra bir xəbər də yoxdur. Yəni ki, bir dəfə paltar aparmışıq, bir dəfə də yemək aparmışıq. Yemək, ərzaq formasında müəyyən bir şeylər aparmışıq. Bizə heç bir məlumat verilmir. Heç bir məlumat. Tub zonada, 3 nömrəli tədrisxanada, hansı ki, xəstəxana adlanır da orada, yəni ki, sanitar. Üç dənə maddədir də onda, xanım. Yəni ki, dövlət əmlakına zərər həmən koronavirusla bağlı maddədir. Bir də o birisi yadımda deyil. Yəni ki, vəziyyət necə səhhətinə bağlı bir məlumat? Səhhəti ilə bağlı heç bir məlumatım yoxdur, xanım. Yəni ki, sadəcə olur. Yaymaq üçün onu aparıblar, dubzonda saxlayırlar. Bu günə kimi heç bir məlumatımız yoxdur. Vəkillə görüşə icazə vermirlər. Ola bilər ki, bu 24 gün müddətində mənim övladım heç həyatda yoxdur, ölübdür. Onu kim buna garanti verir? Ona görə də baş prokurora müraciət edir ki, həqiqətən imkanları varsa, övladımızdan bizi zalaşdırsın, evimizə telefon zəngi atsın. Heç olmasa sağ olduğu haqqında biz məlumat alaq. Çünki bizə bu günə kimi nə vəkillə, nə evlə, heç bir əlaqəmiz yoxdur. Övladının adı nədir? Övladımın adı İmanlı Məhəmməd Ramizoğlu. Ramiz. Valideyn içindir. Bəli, Ramiz Əloğlu. Ümumiyyətlə, yəni əlaqə saxlaya bilmirsiniz. Heç bir əlaqə yoxdur. 24 gün müddətində heç bir. Ancaq ora gedirik, bildirirlər ki, burdadır. Heç olmasa deyirik ki, imkan verin ki, bir zəng eləsin ki, evə. Evə zəng eləməyə də heç bir şərait yoxdur. Vəkillə də görüşürük. Vəkil də heç bir məlumat verə bilmir. Vəkili də icazə vermirlər görüşməyə. Ona görə xahiş edirəm ki, İmkan olsa baş prokuror bizi qəbul eləsin. Görək övladımız sağdır yoxsa yox. Mən Süleymanov babanın anasıyam. Mənim oğlum Qarabağ yürüşündə aksiyalarda iştirak elədiyinə görə həbs olunub. İmeni yürüşlərdə iştirak elədiyinə görə, çünki onun orada heç bir günahı yoxdur. Ayın 20-sində oğlumu kobudcasını evdən çıxarıb həbs eliblər. Kobud da qatı cinayətkar kimi həbs olunub oğlum. Ondan sonra oğlumu 17 gün Kürdəxanlı həbsxanasında saxladılar. Onun oğlumun ürək getməsi var. Mən onu dəfələrlə demişəm hər yerdə ki, görün nədir məcbur qalıblar ki, oğlumu təcil yardımla gətirdilər xəstəxanaya. Oğlum da dünən yosurağa gün təzdə isimdə aparan yerdə maşında oğlumun ürəyi gedib, oğlum oranın yeməyi yemir. Mən də elə maddi imkanım yoxdur ki, mən ona hər gün orada yemək yaparım, özdə yemək də buraxmırlar. Bundan əlavə, mən nəsibin məhkəməsi, mən 3 gün bütün polis bölmələrdən gəzdim. 60 yaşında qadınam mən, xəbər verişimdə ki, sənin uşağın tutulubdur. Nəyə görə tutulub? Cinayət başda sübut da var. Ondan sonra mənim əlimdə video var ki, o halbuki o orada aksiya vaxtı, o Milli Məclisə girəndə mənim oğlum orada olmayıbdır. Yəni çox-çox kənarda olubdur. Ondan sonra mən Nəsib məhkəməsində onun gəlməyi haqqında məlumat oldu. Mən getdim, mən bütün gün dayandım orada, onlar boyunlarını almadı. Niyə ki, bu qatı cinayətkar deyil ki, siz bunu gizlədirsiniz cəmiyyətdən ya da ki, valideynlərindən. Mənim oğlumun vəziyyəti ağırdır, ürək getməsi var, həbsxana şəraitində yaşaya bilmir, yeməyi yemir. Əgər orada ölüm hadisəsi olsa, nə edəcəyik? Siz də mənim kimi valideynsiniz. Mən etirazımı bildirim, mənim oğlum azad eləyin. Baş prokurorluqdan tələbimiz nədir? Tələbimiz oğlumun azad olunmasıdır. Oğlumuzun adı nə idi? Süleymanov baba, Tahiroğlu. İstintaq idarəsini aparıblar, deyilsin. Aparıblar, yolda da ürəyi tutub, təzədən heç nə danışa bilmir, halsız olub, təzədən qaytardılar geri. Yenidən ifadə almaq üçün? İfadə almaq üçün, bəli. Bu barədə məlumatı kim verib sizə? Vəkili. Sizlə bəs telefon əlaqəsi saxlayır? Bir dəfə xəstəxanaya gələndə gəldi, dedi ki, mənim, çünki ora yemək aparmayın da, mən xəstəxanadayam, vəziyyətim də yaxşıdır. Vəziyyətim yaxşıdır, belə dedi. Dedilər təzyiq olub, ancaq biz onun üzünü görməmişik də, bilmək yəni, daha doğrusu.
olmuyorlar. Evde olduğu halde Fuat Kahraman olsun, Bakter İmanov olsun, Nicat Abdullah Zadı olsun. Bunlar bilir ki orada olmayan insanlar da bunlara karşı cinayet işi kaldırdılar. Bu işkence verilir günahsız insanlara. Bunu yani bu ülkede hak adalet yoktu. Aileler de gel uşaklarından ötürü. Mesela baba Süleyman'ın anası gelip baba Süleyman biz ki potansiyel klinika kaldırırlar. Vəziyyəti yaxşı deyil, ürək xəstəsidir. Özündən gedib, dünən də halı pis olub, ana ona görə gəlib, onun taliyinə narahatdır. Məlumat almağa. Məlumat almağa, bəli, uşaqların heç birinə məlumat yoxdur. İçəridə onların heç birinə məlumat yoxdur. Buraxılmasını istəyirəm, heç olmasa ev dustaqlığı olsun. Çünki xəstəxana şəraitində qala bilmir, yiyə bilmir. Bugün sabah da immunitetin şöyrədək aşağı, orada vəziyyəti ağır olsa, onu kim baxacaq orada? Bu kadar insafsızlık olmazsa, yani bu kestedir, bunlar hiç olmazsa bırakın eve de. Şimdi benim evladımdan hiçbir haber yok. Hala öldüsünden kaldısından da hiçbir haberimiz yoktu. Belki el aparıp öldürürler, ne bilek. Ona göre de baş prokurordan haşimiz odur ki, hiç olmasa evladımız hakkında məlum. Çünkü evden gelip aparıp 13. polis bölmesinin reisi, onun sahabe müvekkili heç bir məlumat ala bilmir. Heç olmasa zəng eləsinlər, desinlər ki, baş prokurorluqda prokurorluqdur. Bir əlaqə yaratsınlar, tub zondadırsa, desinlər ki, bunun övladına icazə verin, 2 dəqiqə, 1 dəqiqə zəng eləsinlər, evdə xəbərimiz olacaq, həqiqətən bu sağdır. 24 gün müddətində heç bir məlumat ala bilmirik. İmanlı Məhəmməd Ramizoğlu. Daha önce xəstəliyi var idi. Heç bir xəstəliyi olmuyordu. Eğer onda xəstəliyi olsaydı biz 8 nəfər ailə ilə yoldaşı hamilədir, körpə uşağı vardı. O uşaqlar da bizim ailəmizdə xəstəliyi tuta bilərdi. Gəlib evi dezinfeksiya ilə bizi nəzarətə götürərdilər. Heç bir nəzarətə də götürmədən 4 gün qeyri qanunu saxladıqdan sonra bilmədilər nə edəsinlər. Ona cinayət işi qaldırıb 139.1 ilə ki, həqiqət bu insan xəstədir, bilərəkdən xəstəlik yayıb. Bu kadar da adaletsiz olma. Yani məlum məsələdir. Prezident özü dedi ki, bütün cəhbətçiləri hamısını yox eləməliyiz. Onlar bizim düşmənimizdir, 5-ci kolondur. Bu sözü prezidentdən eşitmək çox, yani nə bilim, adama ay, çox söylədi. Yani bir abone olan hamısını tutdular. Ara məsafələrinə fikir verin. Fahiş edin. Zəhmət olmasa. Sosial məsafələri gözləyək. Siz de elə, siz de məsafəni qoruyun elə. Sizə de aiddir. Ən çox siz yapmışsınız. Siz az gəlin biraz bura. Bu polislerde polislere demek lazımdı ki bizi kimse kabul etsin. Burada öyle böyle yığıncaq yığınmıyor. Yani ki bizim şikayetimiz var konkret. O mesele de. Yok biz de ne istiyorlar ki? Biz talebimle geldik. Sualımı hanıma verersin. Tekleşimi de buradan eriyor. Tekleşimi de buradan eriyor. Məlumat verdi ki, mən dedi danışmışam istinfek şöbəsindən, Eyva Səsənov, şəxsən sizi, bir də dedi, məhbusda ailələri götürün, gedin deyir, sizi gözləyir, gedin ondan görüşün. Kimlə? İstintak şöbəsində. İstintak. 28-də, bəli, 28-də. Ağır cinayətlər, bəli, idarəsində, bəli. Eyva Səsənov. Eyva Səsənov. Dedi, gedin onun yanına, gedin, gedək Nura. Gəl, sor, gedin. Məsafəni saxlayın, xahiş edirəm, xahiş edirəm. Meydan Sevinci canlı yayındasınız. Məlumat verə bilərsiniz məsələn?
Əlbəttə, tərəfindən İstintaq İdarəsinin rəisi Nemət Əvəzovundan əlaqə saxlamışam. Şəxsən sizi qəbul edəcək. Oldu, təşəkkür edirəm. Buyurun. Oldu, sağ olun.